bundan 30'u gününden bir kelime ne ağrısız, ne tersiz sözü ağzımda kalıbdı. Elə o bu, itkin düşübdü balam, xəbərimiz yoxdur. İkinci Qarabağ Savaşının iştirakçısı Bərdə rayonundan olan Cəfərov Təbriz artık aylardır ki itkin düşmüş hesab edilir. Əskərimizin valideynləri ölkə rəhbərliyinə müraciət edərək axtarış işlərini sürətləndirməklərini xahiş edirlər. Cəfərov Təbriz İlqaroğlu hərbi xidmətdən artıq devlətə xidmət eləməyə gedib, vətən yolunda gedibdi. Gedibdi ki, ala mən gedirəm vətənimə xidmət eləyəm. 27-sindən döyüş başlayıbdı, 27-sindən döyüşə giribdi. 27-si, 28-si, 3 gün danışmışıq. Özüm də xəstəyəm, yoldaşım da 2-ci qrup əlilmiş, şikəstəm. Oğlumdan 30-u günündən bir kəlmə nə qarısız, nə tərsiz sözü ağzımda qalıbdı. Elə o bu, itkin düşübdü balam, xəbərimiz yoxdur. Sizdən xahiş eləyirəm. Prezidentimdən, İlham Əliyevdən, Mehriban xanımdan hara gedirəm. Elə hamı deyir ki, baxırıq, axtarırıq, heç bir xəbər yoxdur. Xahiş eləyirəm sizdən, bir ana kimi yalvarıram, rica eləyirəm. Nətər deyim, göydə Allah, yerdə prezidentim, Allahım sən prezidentimi qoru, o bizə arxa dursun, kömək olsun mənim balamı axtarıb tapsınlar. Mənim balam tapılsın, yazığam Allahım. Rəhm elə. Xahiş edirəm cənab prezident. Bir ana kimi. 27 sentyabrdan qardaşım döyüşlərə girib 30 sentyabra kimi döyüşdə iştirak edib. Onun itkin düşüb, onun haqqında heç bir məlumat ala bilmirik. Prezidentimizdən xahiş edirəm ki, bizim qardaşımızın tapılmağında bizə kömək eləsin. Allah prezidentimizin canını sağ eləsin. İnşallah prezidentin qardaşının tapılmağında bizə kömək eləyib, sağ salamat onu tapıb bizə verərlər.